Bu gördüyünüz kadrlar Tovuz rayon icra hakimiyyətində baş verən özbaşınalıqlara etiraz edən vətəndaşın görüntüləridir. O, rayonun icra başçısına etirazını özünə bıçaq zərbələri endirməklə bildirir. Əlindən alınan torpağının geri qaytarılmasını tələb edən vətəndaşın görüntüləri isə sadəcə dəhşət saçır. Kəlin! Nə şəkişim, nədir? Erməni zadlarla gəlsin də bir qədər. Tankınız topunuz səni. Tankınız topunuz səni be. Ümumiyyətlə, icra hakimiyyətlərində baş verən bir çox qanunsuzluqlar var ki, sonu faciə ilə nəticələnir. Keçən ilin may ayında Abşeron rayon icra hakimiyyətinin işçilərinə etiraz edən Qarabağ qazisi əlindən alınan evini mətbuatın gözü önündə yandırdı. Həmin görüntüləri təqdim edirik. Mənim səsimə səs verməsələr, cənab prezident sizə müraciət edirəm. Səsimə səs verməsən, özümü bu qaz turbasına açacam. Rüşvət aldığı yerdə həbs edilən icra hakimiyyəti başçısının müavinini də unutmadıq. 7 fevral 2013-cü ildə Bakıda vəzifəli şəxs rüşvət alarkən həbs edildi. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumatda qeyd edilir ki, Bakı şəhər sakininin baş prokuror yanında Korrupsiyaya qarşı mübarizə idarəsinə Suraxanı rayon icra hakimiyyəti başçısının Bülbülə qəsəbə inzibati ərazi vahidliyi üzrə nümayəndəsi Dadaşov Nazim Balarzıoğlunun torpaq sahəsinin ayrılması və həmin torpaq sahəsinə 2010-cu il tarixli sənəd verməsi müqabilində ondan 17 min manat məbləğində rüşvət tələb etməsi barədə müraciətə əsasında toplanmış materiallar üzrə Cinayət Məcəlləsinin 311.3.3 rüşvət alma maddəsi ilə başlanıb. Belə ki, daxil olan müraciət əsasında idarənin əməkdaşları tərəfindən 6 fevral 2013-cü il tarixdə keçirilmiş əməliyyat tədbirləri nəticəsində Dadaşov Bülbülə qəsəbəsində idarə etdiyi VAZ-2106 markalı 10XE635 dövlət qeydiyyat nişanlı avtomobilində Bakı şəhər sakinindən 8000 manat məbləğində pulu rüşvət kimi alarkən cinayət başında yaxalanıb və həbs edilib. Hər zaman icra hakimiyyətlərindən əziyyət çəkən vətəndaşlar mətbuatın gündəmində olub. Belə olan halda ortaya bir sual çıxır. Baş verən korrupsiya faktı ilə əlaqədar vətəndaşlar nə edə bilər? Sizdən rüşvət istənilərsə, dərhal Daxili İşlər Nazirliyinin Operativ 102 xidmətinə zəng edərək başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Bundan başqa, müraciət.mia.gov.az elektron ünvanına yazaraq, daxili işlər orqanlarını bu barədə daha ətraflı məlumatlandırmaq mümkündür. Hər bir halda, yenə də sizin bütün şikayətləriniz cavabsız qalarsa, bu dəfə məhkəməyə müraciət etməyiniz məsləhət görülür. Məhkəmədə iddiaçı tərəf olaraq əlinizdə olan bütün maddi sübutları təqdim edə və haqqınızın bərqərar olmasına nail olmuş ola bilərsiniz. Keçən reportajımızda sizə məhkəmədə rüşvətə rastlasanız, yaxud məhkəmələr şikayətinizə baxmazsa nə etməli olduğumuzun izahını vermişdik. Belə ki, məhkəmənin sizin əleyhinizə çıxardığı qərardan Avropa İnsan Haqları Məhkəməsinə şikayət edə bilərsiniz. Orada da bu məsələyə tam operativ baxılacağından heç bir şübhəniz olmasın. Lakin yerli məhkəmələr belə sizin lehinizə qərar çıxarsa və buna baxmayaraq qarşı tərəf məhkəmələrin qərarına da sayğısızlıqla yanaşarsa, yaxud hər hansısa bir yolla məsuliyyətdən yayınmağı bacararsa, bu zaman biz hər bir vətəndaşımızın haqq səsi olaraq sizin şikayətinizi işıqlandırmağa hazırıq. Və ümid edirik ki, şikayətinizin ictimailəşdirildiyini görən daha yuxarı instansiyalar bu problemin həll edilməsində köməkliyi göstərəcəklər. Bizimlə ekranda gördüyünüz vasitələrlə əlaqə saxlaya bilərsiniz. Lakin bütün hallarda sizə haqqınızı sonuna qədər tələb etməyə və dövlət qulluqçularını da öz vəzifələrini qanuna uyğun şəkildə yerinə yetirməyə səsləyirik. Hər kəsin bildiyi gerçəkliyidir ki, əksər məmurlar xalqı öz qulluqçuları hesab edir. Amma hətta Prezident İlham Əliyev də bunu bilir və buna etiraz edərək çıxışlarının birində məmurlara barmaq sirkələmişdi.
Söhbət ondan gedir ki, Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Belə olmaz. Xarınlayırlar, qudururlar, heç kimi saymırlar. Vəzifəli şəxslərin uşaqları qudurqanlıq edirlər, insanları təhqir edirlər, özlərini apara bilmirlər. Kim onlara bu statusu verib cəmiyyətdə? Onların, necə deyərlər, güvəndiyi adamları mən təyin eləmişim vəzifəyə. Mən də çıxardacağım lazım bildikdə. Və əgər bir də bilsəm ki, kiminsə ailə üzvü hardasa xuliqanlıq eləyir, nadanlıq eləyir, özünü apara bilmir, o adam həbs ediləcək, atası işdən qovulacaqdır.